Bugünkü mövzumuz ekzosomlar haqqındadır. Bildiyiniz kimi estetik ginekoloq olaraq ölkəmizdəki bütün yenilikləri sizlər üçün əlçatan edirəm. Əziz xanımlar, genital bölgənin artıq ekzosom prosedurları mövcuddur və mən də bu prosedur haqqında sizlərə ətraflı məlumat vermək istəyirəm. Prosedur tamamilə ağrısızdır, lokal anesteziya altında icra olunur və pasientlərimiz elə həmin gündə normal həyat tərzlərinə davam edirlər. Ekzosomlar zülallarla, lipidlərlə, amin turşuları ilə zəngin olan preparatlardır ki, inyeksion vasitə ilə dərinin altına vurularaq dərimizi gəncləşdirirlər, kollagen sintezimizi yaxşılaşdırırlar, dəridə elastikliyi bərpa edərək lifting effekti verirlər. Bu prosedur sayəsində pasientlərin genital bölgəsinə baş vermiş qırışlar, sallanmalar bərpa olunur. Ekzosomlar sayəsində lifting effekti verərək dərinin tuqorunu bərpa edir, dəridəki elastiklik bərpa olunmuş olur və kollagen sintezimizin yaxşılaşması nəticəsində isə dərimiz cavanlaşır, gəncləşir və ekzosomlar sayəsində pasientlərin gələcəkdə ehtiyac olacağı əməliyyatların edilməsinə də gərək qalmır. Əziz xanımlar, bizimlə hər zaman sağlam və özgüvənli olun.